Salam, hörmətli tamaşaçılar. Antivirus proqramının növbəti buraxılışı efirdədir. Həmişə olduğu kimi, bu gün də sizə çox maraqlı mövzular haqqında məlumat verəcəyik. İrəliləyən dəqiqələrdə bu mövzuların nə olduğunu biləcəksiniz. Elə isə diqqətiniz bizdə olsun, verilişimiz başlayır. Hörmətli tamaşaçılar, verilişimizin birinci bölümü fəqərarası disklərə həsr olunubdur. Qonağımız bizim gözəl cərrahımız, neyrocərrahımız Fərid doktor Təqdirovdur. Xoş gəlmişsiniz Fərid doktor. Sağ olun, xoş vaxtınız. İlkin olaraq sual vermək istərdim. Bu, inanırsınız, elə bir mövzudur ki, düşünün ki, hər bir kəsdə ola bilər, hər bir kəsi indi narahat edə bilər. Əlal xüsus da ki, bu soyuq aylarda, əlal xüsus da ki, bu getdikcə insanların çəkisinin artma dövründə. Nədir bu fəqərarası disklər? Necə yaranır? Bu haqda məlumat istərdik bilək. Yəni, biz bildiyimiz kimi fəqərarası disk harda bizim onurğada yerləşir, fəqərələrin arasında. Hansı ki, bizim amortizasiya funksiyasını daşıyır, amortizasiya hərəkətlərini təmin edir fəqərələrin. Və illər keçdikcə, bir də ki, siz düz qeyd elədiniz, bizim bu müasir insanın həyat tərzi də dəyişir. Biz daha çox az hərəkətli, oturaq həyata, yəni biraz çəkiyə, çəki almağa meyillimiz olduğuna görə, biraz da qida rasionumuz dəyişdiyinə görə, yəni təəssüf olsun ki, son zamanlar qida rasionumuzda çox genetik modifikə olunmuş və yaxud digər tam da sağlam olmayan qida məhsulları olduğundan bizim dayaq aparatımızda da dəyişikliklər gedir. Onurğa sütunu bizim orqanizmdə ən belə deyək, çox yüksək qüvvə altında olan bir dayaq orqanıdır və bildiyimiz kimi tək bir orqan, yəni digər ayaqlarımızdır, digər dayaq orqanlarımız cüt olsa da, paylaşsa da yük olardı, amma onurğada bu paylaşma getmir. Bəli, çox vaxtı da ən çox da problem bel nahiyəsində yaranır, yəni 80% hallarda bel nahiyəsində və əhalinin 70%-i, yəni dünya statistikasına görə elə bir adam yoxdur ki, 70% əhalidə ki, heç olmasa bir dəfə də olsa həyatında bel ağrılarına əziyyət çəkməsin, müraciət eləməsin buna bağlı. Və gündəlik bizim praktikamızda da çox rast gələn bu fəqərarası diskin yırtıqlarının rast gəlməsi olur. Bu nəyədən qaynaqlanır? Biz bildiyimiz kimi son zamanlarda çox belə bir dəbdə olan bir söz var, osteoxondroz, duzlaşma. Yəni, çox bir insanlar da elə duzlaşma, osteoxondroz bir sinonim ki, dəbdə olan sözdür. Bəli, çıxmır da bu dəbdən. Hətta xəstələr olur, gəlir, deyir, doktor, mən duz da az yiyirəm, bu necə oldu duzlaşdı. Bu, qığırdaq toxumasının degenerativ bir prosesidir. Yəni, orada strukturu pozulur qığırdağın. Cavanlarda da ola bilər mi? Təbii, yəni, təəssüf olsun, son zamanlar bu xəstəlik, bu degenerativ prosesi çox sürətlə, hətta cavanlaşıb, digər xəstəliklər kimi cavanlaşıbdır, yəni cavan, çox cavan insanlardır rast gəlir. Ona görə fəqərarası disk yırtığı özü tam olaraq sərbəst bir nazalajı bir xəstəlik deyil. Bu, əslində, osteoxondrozun bir fəsadıdır. Yəni, dəyişilmiş, artıq strukturu pozulmuş, yəni artıq o yükə, gücə dözməyən bir diskin partlayıb yırtılmasıdır. Və gedərək? Bəli, nəticədə bu yırtılma çox vaxtı onurğada olduğuna görə, çox vaxtı bəzən arxa tərəfə yırtılarsa, orada bizim sinir elementləri var. Sinirlər var, onurğadan çıxan, onurğa beyin var. Yəni, lüft deyək də, orada olan boşluq, bəli, sinirlə toxum arasında olan sahə. Başlayır o sinirlər sıxmağa, nəticədə bu, belə deyək, bu ağrılar meydana çıxır, bu şikayətlər yanar. Şikayətlər yanar. Bəs burada şikayətlər hansılardır? Xəstələr ilkin olaraq, bildiyim qədər, ilkin olaraq ağrı əvvəlcə lokal olar, sonra yayıla bilər sinir boyunca. Necə baş verir? Bu, hansı mərhələlərdə olur? Lokal ağrılar çox vaxt nəyədən yaranır? Həmən dəyişilmiş, belə deyək, bağlar, qığırdaq başlayır narahat eləməyə artıq o yükə, o hərəkətə dözmür və lokal ağrılar verə bilir xəstədə. Hətta yana onunla yanaşı bir əzələ ağrılar da yarana bilər. Belə. Və zaman getdikcə, əgər disk yırtılarsa və artıq sinirə bir baskı yaradırsa, o zaman məsələn aşağı ətrafa gedən, ətrafa gedən sinirdə də bir sıxıntı yaşayır. Həmin sinir sıxıntı olduğu halda
insan elə qəbul edir ki, artıq lokal olan, beldə olan ağrı başlayır ayağa da yayılmağa, ayaqda dağılmağa. Amma əslində ayağın ağrısı deyil o, sadəcə beyin onu elə qəbul edir ki, bu ayağa gedən sinir olduğuna görə, naqil belə deyək, ayağa gedən bir naqil olduğuna görə, beyin elə qəbul edir ki, bu ayaq ağrıyır artıq. Yəni, naqillərdə gedən o impulslar ağrı kimi beynə daxil olur və beyin onu şikayət kimi həkmə məcbur edir ki, həkmə müraciət etsin. Və çox vaxtlar evlərdə xüsusi bir müalicə metodlarından istifadə edirlər, müxtəlif yaxılar qoyulur, nələr olur, nə istilər qoyulur. Nə dərəcədə düzgündür? Son zamanlar çox yayılıb, xüsusən bu, belə deyək, hansı bir xəstəlik isə bizdə artar, yayılarsa, belə deyək, ona da uyğun yanaşı, onu müalicə eləyənlər, mərkəzlər və belə deyək, insanlar da, bəli, insanlar da artır və öz xidmətini təklif eləyir. Bu ara həkimlərdir, sınıqçılardır, biraz qeyri-ixtisaslı olan həkimlərdir. Ona görə çox zaman xəstə belə deyək, gedir belə yerlərə müraciət eləyir, belə mütəxəssislərə müraciət eləyir. Təəssüflər olsun ki, çox zaman belə deyək, hər bir xəstəyə standart müalicə təklif eləyirlər. Yəni, fərqi yoxdur. Çünki xəstəliyin mərhələsi var, dərəcəsi var. Hər bir xəstədə fərqli ola bilər, bəzi individual yaxınlaşmaq lazımdır. Bu insanlar, məsəl üçün, müəyyən bir şey öyrənir, bilir. Ona görə standart yaxınlaşma olur o xəstələrə. Amma hər bir xəstəyə, məsəl üçün, eyni bir müalicə taktika, eyni bir, məsəl üçün, proseduradı eləmək olmaz yəni. Bir də bir sovet dövründə bir xəstəlik var idi, radikulit. Bəli. Yəni, bu dediyimiz, bu fəqərarası disk həmin xəstəlikdir, yoxsa... Tamam, başqa bir şey. Radikulit, ümumiyyətcə, radiks, belə deyək, sinir köküdür, sinirin kökçüyün, belə deyək, kökün hansısa bir səbəbdən iltihablaşmasıdır. Və əvvəl zamanlar, belə deyək, hər bir o tipdə ağrıya radikulit deyirlər. Çünki o sinirin ağrısıdır. Hətta özün müalicə iğnələri var idi. Bəl, tam doğru. Amma son zamanlar, belə deyək, elm inkişaf elədikcə, texnologiya inkişaf elədikcə və bir çox xəstəliklərin, belə deyək, dəqiq diagnostikasının yaranma səbəbini araşdırmaq imkanı olduğundan, həmən radikulit də müəyyən olundu ki, bu radikulitin də müəyyən səbəbləri var. Çox zaman radikulit adi soyuqdan da ola bilər, insan sinirini soyuğa verərsə və yaxud, nə bilim, başqa bir fiziki bir amil ola bilər, hansı ki, o sinirə təsir eləsin, ağrını verə bilər eyni. Amma disk yırtığı, disk radikulyar belə deyək, konflikt, yəni o sinir kökünün disk tərəfindən sıxılıb ağrı vermək, o da radikulitin bir növüdür. Amma burada bunu yaradadın bir mexanizm, bu həmən o disk yırtığının onu sıxıb zədələməyidir. Yəni orada mexaniki təsir var. Bəli, tam mexaniki təsiri var, həmən bu disk yırtığının. Fəqərə arasında olan o disk yırtılaraq sinirin kökçüyü sıxmasıdır. Nəticədə o ağrının da dərəcəsindən uyğun olaraq şiddətdir. Və son zaman MRT-yə, magnet rezonans tomografiya, belə deyək, daha çox geniş yayıldığına görə. Bu tapıldı. Bəli, bu şəkil çəkəndə artıq göründü ki, bu problem nəymiş? Bu nəymiş? Bu ağrını yaradan bir səbəbdən də biri həmən bunu sıxırmış nəysə, həmən disk yırtığı bunu sıxırmış. Yəni, bu sərbəst bir radikulit, yəni biz düşündüyümüz kimi soyuqdan və ya digər bir problemlə yaranan bir radikulit, yəni ağrı deyilmiş. Yəni, əvvəllər radikuliti bilmirdilər, MRT yox idi. Bəli, çünki MRT var. MRT-dən başqa hansı müayinə üsulları var? Sizin yəqin ki, özünüzün... Nəcə, bu saat, belə deyək, qızıl standart kimi, yəni əsas diagnostikasında fəqərarası disk yırtıqlarında magnet rezonans tomografiya qəbulu. Bəzən bizdə, xüsusən də bizdə, məsələn, rayon yerlərində harada magnet rezonans tomografi yoxdur. Çox vaxt kompüter tomografiyadan bəli. Hətta bəzən deyirlər, rengin elədilər, bu göründü. Qeyd eləmək istəyirəm ki, fəqərə arası disk bu qığırdaq toxumasıdır. Onu görə bilməz rengi. Tam da sərt bir toxuma deyil yəni. Bəzən isə ola bilər sərtləşir, məsələn, astifikasiya olur. Sümükləşir. Bəli, onu rengəndə də görmək olar, kompüter tomografiyada da tam seçib-seçmək olar. Amma magnet rezonans tomografiya artıq bütün sıxlıqda toxumaları gördüyünə görə, diski də görür, siniri də görür. Ona görə aydın aşkar görmək olur orada, problem nəyidədir o disk yırtığı, necə yırtılıb siniri, necə sıxır. Ona görə əsas müayinə metodu xəstələr üçün. Millimetri də görür də. Hətta bəli, bütün incəliklərini, hər bir şey. İndi belə bir sual meydana çıxır bu fəqərarası disk yırtığında ki, bu millimetr nədir? İnsanlar daha çox bu söz işlədirlər. Bu qədər millimetr, bu qədər millimetr. Bu nə dərəcədə orada bayaq dediyimiz lüft var ki, həmin o hissələrdə sıxılma, kompresiya daha çox olur, daha çox şiddətli ağrı olur.
Bizdə belə bir yanlış fikir var. Çox zaman belə deyək, xəstələr də bizə müraciət edir, deyir doktor, mənə falan qədər millimetr bir yırtığım var. Bu millimetr və hətta belə bir fikir var, belə deyək, bizim xalq arasında qurulmuş belə necə deyim, protokol kimi ya. 5 millimetrə qədər yırtıqsa bu heç bir şey olmur, əməliyyat olmur. Gözəl, bəli, doğrudur, bəli, həqiqətən. 5 millimetrcə və yaxud ondan böyük bu ancaq əməliyyat olmalıdır. Bu tam yanlış bir, yəni doğru bir fikir deyil yəni. Disk yırtığı ola bilər 10 millimetr, insan onun heç xəbər asimptomatik ola bilər. Yəni bunu sadəcə MRT çəkdi və gördü, bildi ki, bu var. Bu insan heç bu narahat edilmə. Və yaxud ola bilər 3 millimetr, amma insan ağırdan belə deyil, çox kəskin ağırları ola bilər. Hətta narkotik analgetiklara qədər istifadəyə kimi gətirib çıxarda bilər bunu. Ona görə bu millimetr heç bir, belə deyək, önəm daşımayan, əhəmiyyətsiz bir şey. Əsas aparıcı rol burada belə deyək, differensiasiya və nə bilim burada əməliyyata və digər hansısa bir şey, xəstənin kliniki göstərişidir. Xəstədə kliniki olaraq bu ağrı belə deyək, dərəcəsi nə dərəcədədir, nevroloji itkilər deyirlər. Yəni, sinir sıxılarsa, artıq o sinirin funksiyası pozulur. Sinirin də funksiyası biz bilirik, naqil kimi əzələnişdədir. Yəni. Atrofiya baş verir. Bəli, atrofiya, parezlər olur. Məsəl üçün, xəstənin müəyyən hansı sinir, hansı sinir əzələnişdədir. O sinir iflic ola bilər, zəifliyə bilər, ağrı ola bilər kəskin, keyliklər ola bilər. Və bunun dərəcəsi nəzərə alaraq və bunun üstə də gələk, həmən bu tomografiya, ölçü, bunun yerləşməsi artıq bizə bir köməkçi vasitə kimi, yəni aparıcı bir rol oynamır burada bizim müalicə taktikasını seçməsində. Bir köməkçi, bir vasitə kimi artıq bizim bir qərar verməyimizdə kömək eləyir sadəcə. Doktor, bu arada bir sualım meydana gəlir. Ümumiyyətlə, bildiyim qədər kişilərdə bu daha çox rast gəlinir. Yəqin ki, bu çəkidir, ağrı qaldırmadır, digər qadınlarda da rast gəlinir. Məncə bu doğuşdan sonra, ağrıqlarda qaldırılmasından sonra. Nə dərəcədə burada artıq çəki aydın məsələdir rol oynayır? Biz ağrılıq qaldırma da burada, elə insanlar var ki, ağrıqdılar. Amma yenə də müayənə edirsiniz ki, var burada yırtıq. Nədir, bu necə olur, necə baş verir burada? Yəqin ki, müəyyən səbəblər var. Bəli, ümumiyyətcə, bilirsiniz, hər bizim bir orqanın işləmə bir, belə deyib, norması var. Bir qəbul olunmuş hansısa bir parametrlər var. Hansın ki, biz pozanda təbii ki, hər bir orqan düzgün çalışmır. Onurğa da elə bir orqandır. Yəni, biz bunu aşırı dərəcədə fiziki yükləsək də orada problem yaranacaqdır. Biz onu normal belə deyək, oturaq yükləməsin, yəni oturaq həyat sürsək də orada problem yaranacaq. Ona görə aşırı dərəcədə və davamlı hansısa fiziki gərginlik təbii ki, sıradan çıxardır o orqanı. Onurğada da həmən şeylə proseslər baş verir. Sonra bir sual yəni, bu sərfmə deyirlər. Bir şey insan deməli, qəflətən çəkdikdə, qəflətən bir şey qaldırdıqda bu xəstəliklər baş verir. Bu disk dişlənməsidir, bu fəqərası diskin dişlənməsidir. Yoxsa necə baş verir ki, burada yırtığın əmələ gəlməsi üçün şərait yaranır? Yəni, bu bel sərpməsi, belə deyək də, bel gərilməsi, bu şeylər biraz tam fərqli bir mexanizmdir. Orada toxmalarda, belə deyək, ani momentdə nəsə bir yüksək bir gərginlik yaranır. Və gərginlik yarananda bağlarda, əzəllərdə hansısa bir kiçik travmatik dəyişikliklər baş verə bilir. Orqanizm, belə deyək, ona bir qarşı bir reaksiya kimi orada bir əzələ difansı yaradır, bir gərginlik yaradır ki, qorusun həmən yeri məhdudlaşdırsın hərəkətə, zədələmənin qarşısını alsın. Və çox vaxtı bu baş verir. Hətta o insanlar fikir vermişsiniz, əyri gəzir bəzən, əylir belləri. Məcbur olurlar, yoxsa özləri ilə gəzir? Yox, o özləri ilə gəzmir. O əzələ difansı yaranırdı, yəni reflektor bir mexanizmdir. Hansı ki, bu əzələni yığır, həmən bölgənin hərəkətini, necə ki, bizim qarın əzələni difans, qarında bir problem olarsa, qarın əzələni difansı yaranır. Yəni, orqanizm çalışır oranı qorusun, qoymasın o, belə deyək, zədələnmə davam edəsin. Çox hərəkət edəsin, nə həmin o? Amma fəqərarası disk yırtığı siz doğru gələniz. Ani, məsələn, uzun müddət bir fiziki iş görməyən bir adam, hansısa bir, belə deyək, bir boş vaxtında gedir, nəyisə bir istəyib, nəyisə bir iş görsün. Bəli, artıq qəflətən böyük bir güc diskə düşərsə, o hətta partlayıb yırtıla bilər, çıxa bilər yerinə. Yəni, bu sadəcə ağrıqa və yaxud həyat şəraitinə bağlı olmaya da bilər. Bəli, tam doğru. İndi burada bir sual meydana çıxıb. Burada məhz bir
diskin arasında bu fəqərə arası diskin yırtığı baş verir, yoxsa bir neçəsini? Bildiyim qədər bu şumorol yırtığı deyilən bir şeylər də var. Bəli, bəli. Bu necə baş verir? Çünki ən çox bel nahiyəsi düşarı olur bu xəstəliyə. Bəli, bəli. Sadəcə belə deyək, ola bilər bir nahiyədə də ola bilər, bir diskdə də problem ola bilər. Eyni vaxtda bir neçə diskdə də problem ola bilər, yəni. Yəni o mütləq deyil. Fərid doktor, üzr istəyirəm, sözünüzü kəsəcəm. Bu arada qısa reklam fasiləmiz var. Baxaq, yenə də qayıdaq. Doktor, belə halda bir sual meydana gəlir. Bu protruziya deyilən bir məsələ də var. Bəli. Qabarmadır deyəsən Azərbaycan dilində. Bu necə baş verir? Necə differensiasiya etmək olar? Yəni insanlar onu necə differensiasiya edə bilərlər ki, protruziyadır yoxsa fəqərə arası disk yırtığıdır? Bəli. Ümumiyyətcə belə deyək, fəqərə arası diskin strukturu var, quruluşu. Fibroz həlqə, belə deyək, bir neçə belə fibroz bir dolama kimi dolama ortasında nüvə var. Bəli. Bu nüvə son vaxtı bəli nukleus pulposudur. O nüvədə quruma gedəndə, degenerasiya yarananda belə o nüvə artıq başlayır zədələməyə o liflər ətrafında olan o belə deyək fibroz halqanı zədələməyə dağıdır. Bəli, və müəyyən bir dövrə gəlir çatır ki, artıq o fibroz halqa saxlaya bilmir o nüvənin içərisində. Yəni o qədər zəifliyir ki, liflər o qədər cırılır ki, və artıq hansısa bir bölgəsində başlayır o qabarmağa. Qabarma. Bu protruziyadır. Yəni qabarma. Onda da siniri sıxa bilər. Bəli, həmin dövrdə də mütləq deyil ki, fəqərə xəstədə yırtıq olsun, ağrı. Protruziya çox sıx sinirin sıx keçdiyi yer, yəni fəqərə arası dəlik deməsə üçün. Çox sıx dar yerdə, keçdiyi yerdə bir protruziya yaranan ki, təbii ki, o da kəskin ağrı verəcək o xəstəyə. Yırtıq odur ki, yırtıq artıq bütün zədəliyir o, fibroz həlqəni də zədəliyir. Artıq nüvə belə deyir, tökülür, çıxır içindən, diskin içindən və yırtılır, çıxır. Kanala tökülür. Hətta bəli xəstələr var, sekvestrasiya deyirlər, bəli. Artıq o parça hətta bölünür, qopur o nüvədən və düşə bilir onura kanalının içinə və bağın besidir, altında harca miqrasiya edə bilir, vəziyyətini dəyişə bilər, harasa gedə bilər. Soğunu aparıb gətirə bilər. Bəli, bəli. İndi belə halda bir sual meydana çıxır ki, bunun artıq müalicəsi daha da dərinləşir, əməliyyatı daha da çətinləşir. Məncə belə bir şey, belə bir hallarda deyək, sekvestrasiya dövründə xəstənin vəziyyəti tamam fərqli olmalıdır. Hansı əlamətlər olur belə halda? Sekvestrasiya ola bilər. Gecikmiş xəstələr deyək də belə. Bəli. Əslində gecikdirilmiş xəstə belə deyək, o radioloji görüntüyə görə demək düzgün deyil. Yəni xəstə hər zaman nəyisə bir yardım ola bilər. Gecikdirilmiş xəstə klinik ola bilər gecikdirilib. O da nəyədən ibarət olur? Artıq xəstədə iflic baş verib. Məsəl üçün ayağında ya pəncədə hərəkətsizlik əmələ gəlibdir. Çobud bir atrofiya yaranıb bəzəllərdə. Artıq buna gecik. Amma radioloji olaraq o biraz nisbidir, yəni gecikdirilmiş və yaxud qaldı sekvestrin miqrasiyasına bağlı, yəni belə deyək, asıl da hara miqrasiya eləyir? Sinirin yəni çox dar keçdiyi yerə miqrasiya eləyərsə, təbii ki, çox kəskin ağrı verəcək xəstəyə. Və onun belə deyək, əməliyyatın oradan yırtığın çıxarılması, əməliyyatın aparılması daha mürəkkəb olacaq, daha mürəkkəbləşəcəkdir. Və belə halda bir sual da meydana çıxır. Çox zamanlar bizim dostlar, həkim yoldaşlarda, müxtəlif insanlarda da rast gəlinir boyun yırtıqları. Düş fəqərələrinin yırtıqları daha da artmışdır. Və burada mənim zənnimcə əməliyyatlar daha da mürəkkəbləşir, daha da kəskinləşir. Necə baş verir bu haqda, necə, nə deyə bilərsiniz? Ümumiyyətcə belə də 80% hallarda bel bölgəsinə düşür bizim bu problemlər. Bu da nəyədən irəli gəlir? Bizim əsas yükü daşıyan bel bölgəmizdə, ağırlıq mərkəzimiz orada yerləşir. Və yeni elmi araşdırmalar var, harada ki, sagital balans belə deyilən bir anlayış var. Yəni bizim bütün onurğamızı, bizim bütün gövdəmizi saxlayan bir ox var, hansı ki, əsas onun mərkəzi bizim yerləşir bel bölgəmizdə, bel nahiyəmizdə. Və 15% hallarda, belə deyək, boyunda da rast gələ bilir. Orada nəyədən irəli gəlir? Boyun bölgəmiz bizim çox hərəkətli bir bölgədir. Və belə deyək, hərəkət zamanı artıq zədələnmə varsa hansısa bir disklərdə, fəqərələrdə, orada da bir problemlər var. O zaman xəstədə ağrılar artıq ayağa yox, yuxarı ətrafa. Qollarına verə bilər ağrı. Bəzi ürək ağrısından qarışdırırlar. Hətta döş bölgəsində ola bilərsə, yırtıq belə deyək, ola bilər. Yəni, qabırğa arası nevralgiya kimi özünü göstərə bilər. Hətta belə deyək, bir ürək problemi kimi özünü göstərə bilər. Bunların əməliyyatları çox mürəkkəb olur. Bəli, onların əməliyyatı niyə mürəkkəb olur? Məsələn, boyunla döş bölgəsinin. Beldə əməliyyatın rahatlığı biraz ondan ibarət ki, orada artıq birinci bel fəqərəsi səviyyədə ilik bitir bizim, onurğa beyimiz bitir. Yəni aşağıda sırf sinirlərdir, hansılar ki, tərpətmək olar, çəkmək olar, onların nə bilim üzərində manipulyasiya daha az təhlükəlidir.
Yəni yer var orada işləmək üçün. Və çox zamanı bel bölgəsində arxadan aparılır əməliyyat. Arxa belə deyək girişimdən, onurğanın arxa hissəsindən girilib aparılır əməliyyat. Amma məsələn boyunda və döş bölgəsində artıq bizim ilik var, onurğa beyin var. Onu tərpətmək biraz mümkün deyil. Bəli, fəsadlar yarana bilər. Tərpədər isə xəstədə biz iflic yarada bilərik. Ona görə çox zaman məsələn boyunda əməliyyatların bir çoxusu önündən aparılır. Sizin əməliyyatınızı görmüşəm elə, ön tərəfdən aparılmış əməliyyat. Önündən aparılır. Çünki orada seçilir az təhlükəli yol. Yəni iliyə az belə deyək, hansı ki təsir edəcəkdir, problem yaradacaq. Ona görə önündən aparılır. Məsələn döyüş bölgəsində biraz önündən aparılmaq da problemlidir. Nəyə görə? Aorta yerləşir, ürək yerləşir və belə deyək həyatı. Ona görə biraz yandan, arxa yandan aparılır orada əməliyyatlar, belə deyək. Ən optimal təhlükəsiz yol seçilir, belə deyək. Ən optimal təhlükəsiz. Hansı əməliyyatlar, əməliyyatlar belə zamanda göstəriş nə olur? Məsələn, istər fəqər arası disklərin bel bölgəsində yırtıq olduqda, istər boyun nahiyəsində olduqda, ən çox bilirəm ki, müəyyən dərəcədə insanlar fizioterapiyə qaçırlar, rehabilitasiya mərkəzlərə qaçırlar, müxtəlif manual terapevtə, hətta masajlara gedirlər. Nə dərəcədə düzgündür bunun ilkin olaraq müalicəsinin belə simptomatik aparılması? Bilirsiniz, hər üsulun belə deyək, var, öz yeri var. Amma sadəcə xəstə doğru o üsul və doğru zamanında mərhələsində seçmək lazımdır xəstə. Və hətta xəstələr var, məsəl üçün çox kəskin ağrıları olur. Bunlara hər yandan tövsiyələr gəlir. Biri deyir üzməyə gedir, biri deyir ona. Bəli, düzdür. Məsəl üçün hər bir prosedurun, hər bir şeyin özünün faydası var və yeri var. Amma bu düzgün taktikanı, düzgün belə deyək, hansı mərhələdə nə aparılmalıdır, ona uyğun mütəxəssis seçməlidir onu. Məsəl üçün, xəstənin çox kəskin ağrıları var, nevroloji bir defisiti var, yəni artıq xəstədə dözülməz şiddətli ağrılar var. Bu xəstəni bir çox insanlar belə analgetiklarla, nə bilim, nə isə ötürməyə çalışırlar bu problemi, amma düzgün bir şey deyil. Hər bir yanlış aparılan müalicənin öz fəsadı var. Məsəl üçün, uzun müddət analgetiklar istifadə olunarsa, diklofenak tipdə xəstənin artıq nə problemi düzələcək disk yırtıq problemi. Əlavə bir problemlər də yaşayacaq. Mədədə yazma mələ gələ bilər, hətta belə deyə perforasiya gətirib çıxarda bilər. Yəni görmüş elə xəstələr də olubdur. Çoxdur, çoxdur. Nə bilim, digər problemlər yaşaya bilir o xəstələr. Ona görə doğru zamanında müraciət eləmək lazımdır ki, həkim, məsələn, neyrocərrah və məsələn, bununla, bu patologiyanı yaxşı bilən, bununla məşğul olan elmlə, belə deyək, elmi yaxınlaşma ilə məşğul olan. Bu dartma nədir, Fərid doktor? Yəni, çox dəbdədir. Hətta müxtəlif qeyri-profesional belə də bölgələrdə bu işlə məşğul olan insanlar var. Hətta insanlar var, məsələn, özü kustar şəraitdə yaradıb onu, bəli, insanı bağlayıb dartır. Amma bir çox adam belə deyək, bizim orqanizmə belə deyək, bir texniki bir şey kimi yaxınlaşırlar ki, dartıb bunu yerinə salacaq. Hətta var bəzi manualistlər deyək, mən onu əlimlə salacam o yırtığı yerinə. Yəni bunlar yanlış bir fikirdir. Bizim şəxsən mən dartma belə deyək, bu üsuluna mənfi yanaşıram. Onurğa sütunu belə deyək, bir dəmir, bir mexaniki bir şey deyil, onu çəkib yerinə salasız dartı. Bu diri düzdür, biomexanika var, onun da biomexanika, amma diri bu bir orqanizmdir, hansı ki, hansısa bir adekvat aparılan, bir hansısa bir prosedura tam başqa bir, belə deyək, cavab verə bilər. Çox zaman dartma, məsəl üçün, instabilitlər var, fəqərənin möhkəmliyinin pozulması deyək. Bəli, gərilməsi, uzanması. Bəli, sürüşmələr var, nə bilim, boşluqlar var fəqərədə, hansı ki, nəyin nəticəsində həmin o disklərin boşalması, bağlarının zəifləməsi nəticədə baş verir. Əlavə götür, biz bunu da dartsaq bu xəstədən, biz daha da boşaldacaq bu xəstədən. Xəstə müəyyən müddət özünü yaxşı hiss edə bilər. Yəni, o qabarmanın bir balaca daxilə nüfuz eləməsi xəstənin bir balaca kompresiyanı azalda bilər, misal üçün də. Bu artıq müalicə mi deməkdir? Yox, bu müalicə deyil, bu müvəqqəti hansısa bir effektə. Bu da bərabərdir ki, biz güclü biz hansısa bir ağrı kəsici bura, bu xəstəliyin üstünü belə deyək də, örtü bastı eləyir. Amma faktiki xəstəliyin belə deyək, kökündən, etiotrop deyilir də, yəni problemi kökündən həll eləmək lazımdır. Bunu yaradan nədir bu şey? Onda belə çıxır ki, pasiyent xəstə əməliyyatdan qorxur da belə çıxır. Və bunun fobiyası var. Hər bir kəs əməliyyatdan qorxar, təbii. Sadəcə olaraq burada niyə qorxmaq lazımdır əməliyyatdan? Nə üçün burada taktikalarda səhvlər eləmək olmaz ki, burada hansı müalicə üsulundan seçilsin ki, daha effektiv, daha qısa müddətdə olsun? Bilirsiniz, bizim belə bir psixologiyamız belədir ki, biz həmişə invaziv, hansısa ağrıcı bir müdaxilə şeydən biz qorxuruq. Qorxuruq. Bəli.
Amma bundan da bəzən, bəzi belə deyək də, həkimlər, o sınıxçılar istifadə edirlər bu xəstələri, bəli. Qorxudurlar, getməyin əməliyyata, sizi invalid eləyəcəklər, sizin sinirinizi zədələyəcəklər, nə bilim, biz sizi sağaldacaq əməliyyatsız. Amma elə bir, düzdür, mən demirəm, əməliyyat elə bir gözəl bir şeydir artıq. Amma hər bir, belə deyək, metodun özünün yeri var. Əməliyyat da, qeyd eləmək istəyirəm, son zaman əməliyyatlar da təkmilləşibdir. Və bir neçə illər əvvəl aparıldığı ağır travmatik əməliyyatlar deyil artıq bu. Biz məsələn, bu əməliyyatlar hətta endoskopik eləyirik. Onu da sual vermək istəyirəm. Kəsiksiz, yəni kəsiksiz artıq az invaziv, hansın ki, kiçik bir deşik açmaqla, monitorun izləməklə onu eləmək olur. Mən canlı sahədiyəm. Həqiqətən də. Və burada yenə də sual meydana gəlir ki, hansı fəqərarası diskin ölçüsündə, bayaq dediyimiz millimetr məsələsində, hansılarda, hansı ölçülərdə bilavasitə açıq əməliyyətə göstərişdir, hansılarda isə bilavasitə endoskopik əməliyyətə göstərişdir? Ümumiyyətcə, ölçünün ona bir fərqi yoxdur. Endoskopik əməliyyət demək olar hər bir ölçüdə eləmək olur, yəni fərqi yoxdur. Sadəcə bizim tam texnoloji əlimizdə olmaq. Bu sözdə qalın, üzr istəyirəm, sözü kəsdim. Endoskopik fəqərarası diskin əməliyyatı hər bir ölçüdə olur. Yəni burada 9 mm, 6 mm, heç bir fərqi yox. Heç bir fərqi yox. Niyə? Niyə əvvəl var idi fərqi, indi yoxdur? Çünki texnologiya inkişaf edir. Məsəl üçün, qabaqlar endoskopiyanı çox bəyənmirdilər və indi də, məsəl üçün, ona biraz yaxınlaşmışaq. Nəyə görə? Məsələn, görüntü deyirdilər, 2-də 2 boyutlu görünür görüntü, 3 boyutlu görünür cərrah, məsəl üçün, tam dərinliyi dəyərləndirə bilmir. Amma artıq texnologiya inkişaf ona doğru gedir ki, bu, belə deyək, daha az invaziv. Məsəl üçün, olubilsin ki, bir neçə illərdən sonra hətta əməliyyat da ehtiyac olmayacaq. Nanoteknologiyalar inkişaf elə kiçik. Necə olur? Bu endoskopik əməliyyat necə gedir? Necə xəstə istəyərim ki, insanlar başa düşsün, bu haqda qısa məlumat. Yəni, kəsi aparılmır. Aparılmır, sadəcə bir dəliyə açılır. Bir dəliyə açılır. Kamera yerləşdirilir, həmin kamerayla monitorda izləyərək, biz orada manipulyasiya. Necə ki, belə deyək. Qabarmış yeri siz götürür. Götürürük, təmizləyik, sinir azalırıq. Və bunun fəsadı heç bir fərqi yoxdur, istər açıqda, istərsə də... Əksinə, endoskopik əməliyyatda fəsadlar daha az olur. Çünki orada yara olmur, belə deyək, açılmır, onurğaya böyük bir zərər dəymir. Amma açıq əməliyyat da deyəndə son zamanlar istifadə olunan açıq əməliyyat mikrodiskektomiyadır. Kəsiklər bu qədər olur. Bəli, çox kiçik kəsikdə mikroskop olur. Və bir də bir şey qeyd eləmək istəyirəm. Son zamanlar xəstələr müraciət edir, deyir, doktor, bizi lazerla müəmməliyyat edir. Lazer, hə. Və hər bir sahədə siz çox geniş istifadə edirsiniz lazeri, dəridə yəni. Amma cərrahiyyənin, məsəl üçün, elə sahələri var, doğrudur, yəni istifadə olunur bu, məsəl üçün, urologlar çox geniş istifadə edir, daş sındırmaq üçün. Amma bizim sahədə, məsəl üçün, disk yırtığının əməliyyatında bir müddət var idi bu, lazerlar istifadə olunurdu, amma nəzərə alaraq ki, çox zərif toxuma, sinir toxumasının yanında işlənilir bu, onun təhlükəsi çox riskli, çox yüksəkdir və son zamanlar plazmadan istəyir, plazmini. Sadəcə bizə hələ lazerda qalmışıq, biz plazma hələ bilmiyik. Plazminli belə üsullar var, amma çox bahalı və eksperimental olduğu bir mərhələdə olan üsullardır. Xəstələrin reabilitasiyasında əməliyyətdən sonra bu fərqi var? Təbii. Hansı fərqlər var? Endoskopik əməliyyat olarsa, xəstənin təbii ki, reabilitasiya daha tez olur. Hər bir endoskopik əməliyyat elədir. Xəstə tez ayağa qalxır. Təbii ki, xəstə tez. Ayağa qalxanda mikrodiskektomiya əməliyyatında da bizdə misal, xəstə sabahsı gün gəzir, bir günə də evə gedir. Sadəcə, bir az məhdudiyyətlər daha çox olur, nəinki endoskopik əməliyyatda. Endoskopik əməliyyatda, məsəl üçün, xəstənin ev rejimi, nə bilim, məhdudiyyətlər bir az daha kiçik, daha az olur. Bildiyim qədər pasiyentlər müəyyən dərəcə, müəyyən müddət oturmamalıdırlar və s. Bəli, təbii ki, oturmaq, bir az gəzməyində, bəzi hərəkətlərində bir məhdudiyyət olur. Bir az da individual olur, məsələn, siz demişkən, xəstənin burada yaşıdır, məsələn, aparılan əməliyyatdır, onurğasının vəziyyətidir. Hər bir şeylər dəyərləndirir və çox vaxt hər xəstəyə individual məsləhətlər verir və nə bilim, mən filan açdım internetdən, oxudum, belə şey yazıblar, bu mənim üçün çox yaxşıdır, o doğru bir fikir deyil. O zaman onda həkimləri dəyişib hamısını qoyardılar, robotu hamıya ki, eyni bir diaqnoz qoyub, eyni bir. Həkimin, insan həkiminin özəlliyi ondan ki, individual yanaşır. Hər bir insana özəl yanaşır. Bəli, özəl yanaşır və eyni xəstəliyi hətta fərqli müalicə edir. Tamamilə doğrudur. İndi burada bir sual da meydana gəlir ki, yəni insanların bu əməliyyatlardan istifadə etməsi üçün
Yəni sizin bilirəm böyük şəraitiniz var, imkanlarınız var. Bəzi insanlar var ki, buna şəraitləri olmur və ya da əməliyyata məcbur olurlar, açıq əməliyyata girirlər. Yəni burada təhlükə fərq var mı? Mütləq endoskopik mi olmalıdır, yoxsa artıq yəni açıq mikroskopik olaraq da bu əməliyyatlar nəticə verə bilər? Bilirsiniz, nəticə olaraq yəni xəstəyə nə lazımdır, o əldə olunur. Fərqi yoxdur, açıq mikrodiskektomiya da olsun. Sadəcə düzdür, endoskopik əməliyyat biraz daha bahalı avadanlıq tələb eləyir, daha texnoloji bir əməliyyat. Hətta özəl bir belə deyək eğitimi var, yəni onu öyrənmək lazımdır. Daha bir çətin bir belə deyək əməliyyat formudur. Amma o demək deyil ki, mən endoskopik elədə bilmirəmsə, mən digər bir əməliyyata razı olmayacağam. Yəni açığa da gedə bilərəm. Təbii ki, məsələn qarın əməliyyatıdır. İnsan apendisit olubsa, gedib açıq da əməliyyat ola bilər, laparoskopik də ola bilər. Bu mən laparoskopik gücüm çatmır, mən bunu elətməyəcəm. Bu da doğru bir fikirdir. Yəni insana hansı uyğundur, hansına imkanı çatır, təbii ki, ondan da istifadə edilir, ondan yararlanmalıdır. Aydın oldu. Çox sağ olun. Təşəkkür edirik Fərid doktor, gəlişiniz üçün, belə gözəl məlumatlar üçün. Düşünürəm ki, insanlar üçün çox faydalı məlumatlar verdiniz. Hörmətli tamaşaçılar, bugünkü mövzumuz fəqərarası disklər haqqındaydı. Bu haqqında bizə doktorumuz Fərid doktor təqdir o gözəl məlumatlar verdi. Hər bir kəsin müəyyən dərəcədə şikayətləri, aydın məsələdir ki, bu və ya digər dərəcədə olubdur. Hər hansı bir şikayətiniz olarsa buyurun Fərid doktora müraciət edib lazımi müalicə və müayinə ala bilərsiniz. Onu da deyim ki, Fərid doktor elə bilirsiniz ki, əməliyyatı sevir, çox xəstələri tez əməliyyat etmək də istəmir. Ona görə də birinci olaraq həmişə yanaşır dərman terapiyasına, ondan sonra ehtiyac olarsa da, göstəriş olarsa da Fərid doktor əməliyyata rəy verir. Ona görə çəkinmədən müraciət edə bilərsiniz. Çox sağ olun Fərid doktor, gəlişiniz üçün sizə təşəkkür edirik. İndi isə sizə faydalı məsləhətlər rubrikasını təqdim edəcəyik. Diqqətiniz bizdə olsun. Gəncliyin ən böyük sağlıq problemlərindən biri də yastı-pəncəlikdir. Adətən əhəmiyyət vermədiyimiz, amma əslində çox ciddi fəsadları gətirib çıxaran yastı-pəncəlik, xüsusilə formalaşmaqda olan gənc orqanizmə mənfi təsir göstərir. Yastı-pəncəlik zamanı pəncə deformasiya olur və ayaq altı hissə bütün səthi boyu yerə dəyir. Pəncənin təbii amortizasiyası pozulur və gəzmə zamanı bud çanaq oynağı, baldırlar böyük təzyiq altında qalır ki, bu da gələcəkdə oynaqların patologiyalarını gətirib çıxara bilər. Yastı pəncəliyi iki qruba ayırmaq istərdim. Uşaqlarda olan yastı pəncəliyi və bir də böyüklərdə. Əslində, 2 yaşına qədər bütün uşaqların yağ yastığına olduğu üçün bütün uşaqlarda yastı pəncəlik vardır. Amma 2 yaşından sonra yastı pəncəliklər artıq uşağın həqiqi yastı pəncəliyindən bəhs olunur. Yastı pəncəlikdən əziyyət çəkənlər nəinki fiziki, həm də maddi ziyanla düzləşirlər. Belə ki, onların istifadə etdikləri ayaqqabılar onların ayağı üçün standart hesab olunmadığına görə tez bir zamanda sıradan çıxır. Bu baxımdan yastı pəncəlik problemini yaşayanlar üçün xüsusi ayaqqabılar və ya ayaqqabı işçikləri istehsal olunur. Sözü gedən ayaqqabılar və işçiklər pəncəsi yastı olanları həm rahat, həm də sərfəlidir. Yastı pəncəlik uşaq vaxtı problem yaratmır. Daha çox ayaqqabıları tez xarab olur, uşaqların tez sıradan çıxır və ağrı səbəbi çox vaxt olmamaqdadır. Bu xəstəliyin yaranma səbəbi yaşlı insanlarda fərqlidir. Böyük insanlarda yastı pəncəliyin ana səbəblərimizdə artıq çəkinin olmasıdır. Onsuz da artıq çəki, xüsusən xanımlarda artıq çəki olduğunda uzun müddətdə və də çox ayaqda durduqlarında bağlardakı gərilmələr, yumşalmalar ya yastı pəncəliyi ya da ki topuq da şpora dediyimiz şporaya səbəb olmaqdadır. Dayaq hərəkəti sisteminin ən çox yük daşıyan hissəsi ayaqlarımızdır. Buna görə də ayağımızdakı hər hansı bir problem bu sistemdə özünü göstərir. Yastı pəncəlik zamanı bədənin tarazlığı dəyişir, buna görə də onurğada əyriliklər yarana bilir. Bu qisim xəstəliklərə dünyada ən geniş yayılmış onurğa xəstəliyi olan skalyozu misal göstərmək olar. Skalyoz bir onurğanın yana doğru olan əyrilikləridir. Skalyozun əslində klassik olaraq idiopatik skalyoz dediyimiz səbəbi bəlli olmayan skalyoz olaraq adlanır. Bundan əlavə də doğuşdan olan skalyozlar var. Doğuşdan olan skalyozlar daha çox erkən vaxtlarda, artıq uşaq dünyaya gəldiyi 3-4-5 ildə özünü büruzə verir və buna görə tədbirlər alınır. Bu xəstəliyi yaradan digər səbəblər arasında ağır yük qaldırmaq, oturaq həyat, artıq çəki, düzgün istifadə olunmayan məktəb çantaları, oturuş qaydalarına riayət olunmaması və s. misal göstərmək olar.
Bu zaman kürəkdə, beldə, boyunda və çiyinlərdə ağrılar olur. Tənəffüs çətinləşir, zaman keçdikcə daxili orqanlarda problemlər yaranır. Skolioz xəstəliyi xüsusən yeniyetmə və gənc yaşlarında özünü daha qabarıq bir uza verdiyindən bəzən insanlarda kompleks yaradır. Bu xəstəliyin ən ağır formaları əməliyyat olunmadığında ölümə qədər gətirib çıxara bilir. Birinci növbədə skoliozun müalicəsi dediyimizdə profilaktikadan danışmaq lazım. Bu günlər həqiqətən Amerikada, Avropada, bir çox ölkələrdə profilaktik olaraq uşaqların skoliozdan qorunmaq üçün müalicələrdən bəhs edilir. Bütün dünyada olduğu kimi Azərbaycanda da yastı pəncəli və skoliozdan əziyyət çəkənlərin sayı çoxdur. Amma bunun qarşılama mümkündür. Sadəcə xəstəliyi zamanında aşkar etmək və müalicəsi ilə daha ciddi məşğul olmaq lazımdır. Çalışın qamətinizi həmişə düz saxlayın. Normadan artıq çəkinin xəstəlik olduğunu çoxumuz bilirik. Bilirik, amma əksər hallarda fərqinə varmırıq. Köklü piylənmə nəticəsində yaranır və 4 dərəcəyə bölünür. Birinci və ikinci dərəcədə olan insanlar dietoloqun köməyi ilə arıqlaya bilərlər. Amma üçüncü və dördüncü dərəcə piylənməyə cərrah müdaxiləsi vacibdir. Piylənməyə qarşı mübarizə dedikdə adətən ilk ağla gələn üsul pəhrizdir. Artıq çəkili insanların pəhriz saxlanması adi hala çevrilib. Lakin çəki azlığından əziyyət çəkənlərə, yeməkdən çəkinmə, nə olsa ye ki kökələsən, kimi məsləhət verilir. Bilmək lazımdır ki, ifrat arıqlıq əslində xəstəlikdir. Bəzən bu xəstəlik ölümlə də nəticələnə bilər. Bu barədə dietoloqumuz Sahilə xanım məlumat verdi. Təəssüflər olsun ki, qəbullara belə də insanlar gəlir. Özə deyək ki, axır vaxtlar daha çox artır. Bu, yenə deyirəm, psixoloji durumla, qurd xəstəliklərlə bağlı olaraq tez kökəlmək də mümkündür. Az necə ki insan artıq çəkini alır, arıqladırıq biz onu, artıq çəkidən azad edirik, az bir, yəni az-az deyək ki, qədəri ilə, yəni kökəlmə də o qədəri ilə getməlidir. Müasir dövrdə müsbət nəticələr vəd edən, lakin sonu uğursuz olan pəhrizlər çoxdur. Arıqlamaq həvəsi ilə çeşid-çeşid pəhrizləri sınaqdan keçiririk. Əslində hansılara və nə zaman müraciət etməliyik? Dietoloqların fikrincə, həddindən artıq çox və ya az çəki olduqda, təhlükəli xəstəliklərə tutulduqda pəhriz saxlamaq mümkündür. Hər bir kəsin daxilində gedən patoloji proseslərə uyğun pəhriz seçilməlidir. Hətta iki insanın pəhrizi bir-birinə bənzəməməlidir. Həkimsiz, öz başına, yəni mənim qohumum, yəni tanıdığım şəxslərdən götürülmüş pəhrizlər, yəni internetdən öyrənilmiş, yəni onun deyək ki, qaydasını, qanunu, törətdiyi fəsadları fikirləşmədən saxlanılan pəhrizlər doğrudan da təhlükəlidir. Onlar bilirsiniz, gətirib axırda ya anoreksiya, ya bulimiya xəstəliklərinə gətirib çıxara bilir. Anoreksiya nədir? Anoreksiyanın təhlükəsi nədən ibarətdir ki, yəni bu insan ümumiyyətlə qida qəbul eləyə bilmir. Ümumiyyətlə qidadan, yəni imtina elə bədən özü imtina eləyir. Yəni hüceyrələr o qədər dərəcədə yəni fəsadlaşır ki, ağırlaşırlar ki, onlar qəbul olmuş qidaları artıq qəbul edə bilmirlər. Bulimiya xəstəliyi də yəni doyunmaq hissiyatını itirmiş insanlara, o da ki, mərkəz sinir sistemi ilə bağlı olan bir şeydir. Tez bir zamanda çox çəki atmaq sağlamlığa ziyandır. Dünya dietoloqlarının tədqiqatlarına əsasən, həftə ərzində 1-3 kq, bir ay müddətində isə 8-12 kq arıqlamaq normaya uyğundur. Pəhrizdən əvvəl isə analizlər verilməlidir. İlk öncə bu insanın psixoloji durumuna baxmaq lazım. Qanun, CD-in ümumi analizləri. Və bu insanda hansı xəstəliklər biz şübhələniriksə, adətən mən, məsələn, içəri girən, qəbula girən insanın birinin ilk növbədə hansı patologiyadan əziyyət çəkdiyi hissi görürəm. Yəni, təyin olunur bu. Onları təsdiq eləmək üçün göndərir laboratoriya analizlərinə, ultrason müayinələrinə və alınmış bütün analizləri ümumi toplayıb qərar çıxardırıq ki, bu insan 25-30 və yaxud da 40 kilo çəkini hansı patologiya üzündən alıbdır. Yəni, bütün insanlar qida qəbul edir, düzdürmü? Nəyə görə bu insan artıq ikinci dərəcəli piylənmə xəstəliyinə düşər olub? Bu patologiyanı aydınlaşdırana sonra o insanı normal, düzgün şəkildə, deyək ki, yəni bir aya düşən norma nə qədərdir, o dərəcədə arıqladır. Unutmaq lazım deyil ki, hər bir şəxs çəkisinə diqqət yetirməklə eyni zamanda sağlamlığının da qayğısına qalmış olur. Demə, bəzi qidalar sadəcə bədənimizi deyil, ruhumuzu da bəsləyir. Yaşadığımız narahatçılıq, qayğı hissi, həddindən artıq əsəb.
Tutancaqlıq kimi vəziyyətlərdə iştahımız kəsilə bilər. Amma elə qidalar var ki, insanı xoşbəxt edir, huzur verir. Məsələn, şokolad. Şokolad kalorili olmasına baxmayaraq ruh sağlamlığına yaxşı təsir edir. Gündə kiçik bir acı şokoladla xoşbəxt olmaq mümkündür. Çünki şokolada dad verən şəkər insanda serotonin səviyyəsini artırmağa kömək edir. Yağ tərkibi isə insanın keyfini yüksəldərək endorfin yaradır. Buna görə də gündə sadəcə 1-2 parça acı şokolad yeməlisiniz ki, özünüzü xoşbəxt hiss edəsiniz. Yeri gəlmişkən, acı şokolad ürək üçün südlü şokoladdan daha faydalıdır. Yağsız qırmızı ət, qırmızı bibər və qarğıdalı çörək də xoşbəxtlik hormonlarını hərəkətə gətirir. Unutmayın ki, yağsız qırmızı ət mükəmməl bir triptofan və zülal qaynağıdır. Sobaya qoymadan əvvəl ətin artıq yağını kəsərək ayırın ya da aşağı istilikdə pişirin. Yer alması da serotonin əmələ gəlməsini təmin edir. Yer almasının tərkibində həm də ruhi sıxıntını azaldan, enerji səviyyəsini artıran və təzyiqi aşağı salan fosfor maddəsi var. Qırmızı bibəri isə hinduşka əti ilə birlikdə yiyə bilərsiniz. Qırmızı bibəri hətta lobyanın bütün növləri ilə yemək mümkündür. Çünki lobya selenium həzmi və maqneziyum səviyyəsinin artırılması üçün mükəmməl bir qidadır. Maqneziyum çatışmazlığı isə depressiyaya səbəb ola bilər. Hinduşka ətində də depressiyanı əngəlləyən və gözəl hisslərin yaranmasına kömək edən bir çox maddə var. Çünki hinduşka əti insana yuxu gətirir. Daha artıq enerji yaranması üçün hinduşka ətinin dəmirlə zəngin olan ispanaqla və ya başqa yaşıl yarpaqlı tərəvəzlərlə birlikdə yiyə bilərsiniz. Dondurma və banan olaraq iki əsas tərkib B vitaminləri baxımından zəngindir. B vitaminləri də təsirli bir depressiyanın qarşısını alır. Banan eyni zamanda yüksək faizdə triptofan yaradır. Bu aminoasid bədənə niasin istehsalında kömək edir. Niasin serotonin sintezini yaradır. Ancaq yağı azaldılmış və ya az şəkərli dondurma ilə bunu tarazlaşdıra bilərsiniz. Kartof da serotonin istehsalını artırır. Qarışıq karbohidratlar stresli zamanlarda sakitləşməyə yardım edir. Tərkibində yüksək faizdə foli turşusu olan tam buğdalı makaron serotonin səviyyəsini artırmağa kömək edir. Küftələr ya da yağsız ətlə hazırlanan soslar isə böyük bir zülal qaynağıdır. Bununla yanaşı ispanaq, brokoli ya da yaşıl bir salat yiyə bilərsiniz. Bunların hamısı insan psixologiyasına yaxşı təsir edən qidalardır. Sağlam və tarazlı bir səhər yeməyi bütün günü ruh yüksəkliyi yaradır, artan enerji və inkişaf etmiş zəkə bacarığını artırır. Bu baxımdan tərkibi vacib elementlərlə zəngin olan yumurta səhər yeməyində mütləqdir. Mütəxəssislər saysız vitamin və mineral qaynağı olan samon ya da digər balıqlar yeməyə məsləhət görürlər. Alimlər omega 3-ün ruhi vəziyyəti qaydaya salan beyin siqnallarını idarə etməyə kömək etdiyini söyləyir. Amma omega 3 yağ turşuları orqanizm tərəfindən istehsal olunmur. Bunu balıq, yumurta və marina balığının qaraciyər yağından əldə edə bilərik. Samon balığı ilə servis etmək üçün ən yaxşı qida qəhvərəngi düyüdür. Çünki tərkibində bol miqdarda selenium var. Selenium çatışmazlığı ruhi vəziyyətə mənfi təsir edir. Süd və peynir yüksək miqdarda B vitamini yaradır. Araşdırmalara görə B2, B6 və B1 vitaminləri ruhi vəziyyəti yaxşılaşdırır. Makarondakı karbohidrat, seroton və endorfinin səviyyəsini artırır. Mütəxəssislər xəmir yeməklərindən taxıl yeməklərinə qədər karbohidratlı qidaların ölçülü səviyyədə yeyilməsini məsləhət görür. Hörmətli tamaşaçılar, antivirus proqramının növbəti buraxılışı da beləcə sona çatdı. Həmişə olduğu kimi biz sizə bu gündə maraqlı mövzular təqdim etdik ki, siz sağlamınıza biganə qalmalısınız. Beləliklə, hər hansı bir şikayətiniz olarsa, adəti üzrə həkimlərə getməyi unutmayın. Sağ olun, sağlıqla qalın.